Yaşad Fondunun əməkdaşları ərazi bütövlüyümüzün bərpası uğrunda yaralananların və şəhid ailələrinin yaşadıqları ünvanlarına üz tutmaqla bərabər bu kateqoriyadan olan şəxslərin ehtiyaclarını qarşılamağa davam edir. Demək olar ki, ölkə üzrə 99% bizim şəhid ailələrlə bağlı görüşlərimiz yekunlaşıb. Artıq bu günlərdə tam görüşlər yekunlaşacaq və artıq şəhid ailələrinin və onların ailə üzvlərinin bütün siyahları var bizdə, bütün məlumatlar bizdə var. Məlumatlar operativ şəkildə tərəfimizdən təhlil olunur və ən doğru və ən sağlam qərarlar verilir. Artıq tibbi zərurətlə bağlı 700-dən çox ailənin eyni zamanda istehlak kreditlər və digər borc öhdəliklərlə bağlı 410 nəfərdən artıq şəxsin mənzil şəraitinin yaxşılaşdırılması ilə bağlı 600 nəfərdən çox şəhid ailəsinin və eyni zamanda təhsillə bağlı 25-dən artıq şəhid ailə üzvlərinin təhsil xərclərinin ödənilməsi və qarşılanması ilə bağlı əməli fəaliyyətə başlanılıb və artıq ödənişlərin həyata keçirilməsinə başlanılmışdır. Fondun əməkdaşlarının növbəti görüşü zamanı düşmən təxribatının qarşısının alınması uğrunda şəhid olmuş polkovnik leytenant Xeyrullah İbrahimovun xaricdə təhsil alan övladının təhsil haqqısının ödənilməsi həyata keçirildi. Yaşad Fondundan bizim evə oğlum şəhid olandan bir müddət sonra gəlmişdilər. Və bizdən onların bizə necə kömək edə biləcəklərini izah eləyəndən sonra nəyi önəmli sayırıq onu soruşdular. Əlbəttə ki, şəhidin oğlu Sakarya Universitetinə daxil olub, indi hələlik onlayndan dərs keçirlər. Əlbəttə ki, mənim üçün önəmli onun təhsilidir. Onlar da söylədilər ki, biz o təhsilin Yaşad Fondu çalışacaq ki, onun pulunu biz öhdəmizə götürək və keçirdik. Bundan ötürü mən hər birinizə Yaşad Fondunun rəhbərinə, bu fondu yaradanlara öz təşəkkürümü bildirirəm. Görüşlər zamanı şəhid Kamal Mirzəliyevin ailəsinin məişət şəraitinin yaxşılaşdırılması da Yaşad Fonduna edilən iyanələr hesabına qarşılandı. Özləri gəlmişlər. Dizlərinə köməli lazımdır, dedim, evin remontuna görə köməli lazımdır. Onlar da ehtiraz eləməzdi, dedi, köməli eləyəcək, Allah köməkləri olsun. Gəldi sizə, Allah razı olsun, gəldi, köməkləyəcə görə çox sağ olun. Bundan başqa fondun əməkdaşları vətən müharibəsində sağlamlığını itirmiş qazilərimizin müalicə aldığı Bucovnada yerləşən reabilitasiya mərkəzində oldu və iri həcmli yardımlar da davam edir. Belə ki, müalicələri davam edən qazilərimiz üçün Giger tibbi reabilitasiya avadanlığı alınıb. Müvafiq avadanlıq gün ərzində 35-40 qazimizin müalicəsi üçün istifadə olunur. Bizim xəstəxanada 80-90-70 daimi 100 kimi xəstələrimiz olur. Sadəcə bizim cihazımız mütləq lazım idi və Yaşad Fondu əl uzatdı bizə. Çox minnətdarıq, çünki təklifləri var idi ki, necə qazilərə kömək edək. Əlbəttə ki, mənə mütəxəssis kimi lazım idi ki, qazilər növbədə durmasın gecə saat 12-yə kimi və işçilərimiz yorulmasın və qazilər tez bərpa olunsun. Çox razıyıq, hər cür şəraitlə, hər şeylə təmin olunmuşuq, yüksək səviyyədə heç bir problem yoxdur. Hansı nahiyyədə xəsar qalmışsın? Qol nahiyyəsində, qolumdan sınığı qəlpə yarası. Hal-hazırda vəziyyətimizdədir? Hal-hazırda vəziyyətim yaxşıdır, yəni daha yaxşıya doğru ilərləyir. Yaxşı, əla, super. Cənab Prezidentə buradan çox sağlığımızı bildiririk. Yəni, bizə birə qayğı göstərdiyinə görə. İnşallah düzələrik, gedərik. Özüm, hansı istiqamətdəyik? Mən Ağdərə istiqamətimdə. Ağdərə istiqamətdə? Bəli. Neçə gündür burdasan? Keçən ayın 21-inə. Hansına xeyrən səbət almışsın? Yəni, məndə əl işləmirdə, biləkdən artqaz eləyib. Dələ ki, barmaqlarım yaxşı yumulmurdu, indi yavaş-yavaş, məsələn, gibi belə-belə tərpənir, yavaş-yavaş son. Hayır, söyləyirəm, bəli-bəli, son. Neçə gündür burdasan? Cihalçə bir 7 gün olar. 7 gün? Bələ. Hansı qayıqları göstərdilər sənə? Yəni, əl masajıdır, bel masajıdır. Yəni, mələsi nə deyirlər, onu eləyirlər. Yəni, sağ ol, çox razıyım. Burada bizə çox yaxşı şərait yaradılıb. Burada yaradığımız şəraitə görə hər kəsə təşəkkür edirəm, öz həkimlərimə. Əvvəl heç gəzə bilmirdim, indi hal-hazırda xırda adımlarla gəzməyə başlamışam. Yaradılmış şəraitə görə Ali Baş Komandamıza da təşəkkür edirəm.
öz həkimlərimizə minnətdarlığımızı bildirirəm ki, bizə belə gözəl şərait yaradıblar. 15 gündür mən buradayam. Çox məmnunam. Süper bir aparatlarımız var. Dövlətimiz sağ olsun. Buradan Ali Baş Komandana təşəkkürümüzü bildiririk ki, bizə yararlı şəraitə görə. Çox sağ olun, var olun. 15-dən gəlmişəm. Buranın rəhbər heyətidir, həkimləridir. Çox qəşəng müalicələrdir. Müalicələrimizə yaxşı gedir, elə qulluqlar da yaxşıdır. Qayğımıza yaxşı baxırlar. Sağ olsun, bizim üçün 2 dənə aparat gətiriblər. Qısa müddət gəlməyinə baxma, yəni böyük irəliləyiş verir insanda. Ondan istifadə edəndən mən kolleskanı atmışam, belə kolleskasız rəcə hərəkət edirəm. Qabaq mən də bu qardaşlar kimi harabalarda fırlanırdım, indi şükür Allaha bunun üçün. Xatırladaq ki, Yaşad Fondu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 8 dekabr 2020-ci il tarixli fərmanı ilə yaradılıb. Fondun əsas məqsədi şəhid ailələrinin və hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olunmuş şəxslərin sosial müdafiəsi sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində vətəndaş cəmiyyəti təşəbbüslərinin reallaşdırılması üçün müvafiq platformanın yaradılması, bu sahədə şəffaflığın, hesabatlılığın və ictimai nəzarətin təmin edilməsidir. Yardımlar barədə isə ətraflı hesabat fondun yaxın günlərdə istifadəyə veriləcək portalında yerləşdiriləcək.